Mən Fatimə Eyyub, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında elektron təhlükəsizlik xidmətində çalışıram, hüquqşünasam. Eyni zamanda Vəkillər Kollegiyasının üzvüyəm. 5-ci yüksəliş müsabiqəsinin qalibiyəm və mənim üçün uğur, sevdiyim işlə məşğul olub, işə xoşbəxt gəlib, işdən xoşbəxt ayrılmaqdadır. Gənclərə onların maraqlarına uyğun ixtisasa yiyələnməyi və özlərinə inanmağı tövsiyə edirəm. Hamıya salam. Bugün burada sizlə görüşürük. Çünki mən sizlə karyeranın bünövrəsi qurulanda nəzərə alınmalı olan amilləri müzakirə eləyəcəm. Mövzu seçərkən daha universal bir şey seçməyə çalışdım. Çünki adətən mənim auditoriyam hüquqşünas tələbələrdən ibarət olur və fərqli ixtisasların tələbələri ilə çox və məzunları ilə çox görüşmürəm. Ona görə çalışdım mümkün qədər hamıya maraqlı ola biləcək bir mövzunu seçim. Qeyd etdiklərimdən əlavə olaraq mənim də sizin əksəriyyətiniz kimi geniş könüllülük fəaliyyətim olub. Vəkillər Kollegiyasının layihəsi var idi, Prodemos layihəsi, vətəndaşlara ödənişsiz hüquqi yardım üzrə və mən orada çalışmışam 3 il. Topladığım əksər o təcrübəni də, soft skills təcrübəsi və s. hansını ki, indi ötürməyə çalışacağım, onları da elə orada toplamışam. Elə bu da çox böyük töhfə verib mənim 5-ci yüksəliş müsabiqəsinin qalibi olmağıma. Yəni, bütün faktorlardan danışmağa çalışacağım, çünki hansısa uğuru əldə etməyin karyerada universal bir formulası yoxdur ki, bunu eləsəz mütləq uğurlu olacaqsınız. Ümumiyyətlə, uğur da çox müqayisəli anlayışdır, hamının uğur anlayışı da fərqlənir. Sadəcə çalışacağım ki, mümkün qədər mənə töhfə verən amillərdən danışım ki, bəlkə haradasa sizə də faydası toxunar. Mövzumuz bugün karyeranın bünövrəsi qoyulanda nələr nəzərə alınmalıdır? Kim ixtisası ona görə seçib ki, deyiblər ki, gələcəkdə perspektiv böyüdür, yaxşı gəlir gətirəcək. Mən qəbul olanda məndən təhsil alan hüquq tələbələrinin əksəriyyəti ona görə seçmişdilər ki, ailə demişdi ki, yaxşı ixtisasdır və get hüquqşünası ol, yaxud da ki, 650 baldan yuxarı toplamısan, get hüquqşünası ol. Yəni, 3-cü qrupda elə bir tendensiya var idi, amma indi görürəm ki, əksəriyyətiniz sizə maraqlı olan ixtisas seçmisiniz ki, bu çox vacibdir. Müzakirəmizə keçək. Sizcə, karyeranın bünövrəsi nə vaxt qoyulur? Mən Naziyə Dadaşova, Azərbaycan Dillər Universitetinin tələbəsiyəm. Ümumiyyətlə, belə deyək, karyeranın bünövrənin qoyulması, bitməsi 6 mərtəbəli bir nərdivana bənzədirəm. Birincidə ilk olaraq özümüzü tanımalıyıq. Yəni, biz abituriyent vaxtından bu təməl başlayır artıq. Birinci özümüzü tanımalıyıq, mən kiməm, mən nə olmaq istəyirəm və mən bu yolu necə gedəcəm. Daha sonra artıq təhsilim gəlir, ondan sonra mənim sosiallaşmam gəlir, müxtəlif tədbirlərdə və s. konferanslarda çıxış eləmək. Artıq 4-cü mərtəbədə təcrübə gəlir. 5-də mən qarşıma müddət qoyuram, mən harada olmaq istəyirəm və sahəni yiyələnmək üçün 1 ilmi, 5 ilmi, 10 ilmi. Ən sonunda isə artıq brand image-dir və ümumi olaraq da buradan son olaraq nəticə belə çıxır ki, mən özümü elə ilk abituriyent vaxtından tanıyıram. Yəni, mən kim olmaq istəyirəm? Uşaqlıqdan məncə bunun təməli qoyulur. Yəni, siz deyirsiniz ki, təməl qoyulur o vaxt ki, biz özümüzə o sualı veririk. Bəli, biz özümüzü bu sualı nə vaxt verməyə başlayırıq ki, mən kiməm? Elə təməl də oradan qoyulur. Mən Elşən Quliyev. Məncə təməlimiz, həyatımız 4 fəsildən ibarətdir, ilimiz kimi. Bunu hətta dünənki bir təlimdə çox geniş formada izah eləmişdi. Həyatımızın ilk fəsli özümüzü tanımaq üçün keçdiyimiz fəsildir, özümüzü inkişaf elətdirmək üçün olan fəsildir. Bu saniyə, bu dövrümüzdə özümüzü inkişaf elətdirmək başladığımız vaxt 14 yaşımızdan 29 yaşımıza qədər olan mərhələdir. Çünki gəncliyimiz özümüzün karyeramızı inkişaf elətdirə biləcəyimiz ən gözəl vaxtlar o vaxtlardır. Bunun da təməli məsələn gəlir könüllüklərdən. Siz dediyiniz kimi, əvvəldə mən könüllükdən başlamışdım. Mən də bu dəqiqəki olduğum vəziyyətə gəlməyimin əsas səbəbi könüllü vəziyyətdir.
Çünki könüllüyə ilk dəfə başlayanda mən sosiallaşdım, insanlarla yaxınlaşmağa başladım. Karyeramızın ən başı təcrübə aldığımız dönəm könüllülük vaxtında alınır. Mən düşünürəm ki, karyeranın təməli qoyulur ixtisas seçimi zamanı, hətta ixtisas seçimindən də əvvəl abituriyent o qrup seçimi zamanı hansı qrupa gedəcəyi. Zaten qrup seçiləndə də əksər şagirdlər onlar nəzərə alırlar öz bacarıqlarını. Yəni kiminsə riyaziyyata meyli var, kiminsə ədəbiyyata və tarixə meyli var. Yəni mən abituriyent vaxtı və ixtisas seçimindən əvvəlki dövr, qrup seçimindən də əvvəlki dövr, yəni mənim riyaziyyata meylim yox idi və mən düşünürəm ki, mən o sahədə uğurlu ola bilməzdim. Amma bundan əlavə başqa faktorlar da təsir göstərir. Mənə elə gəlir ki, bəzən mən məktəbdə də balaca bir hüquqşünas idim və hamının pozulan hüquqlarını müdafiə eləməyə çalışırdım. Yəni insan özünü tanıdığı andan etibarən artıq sizin də qeyd etdiyiniz kimi özünü tanımağa başladığı dövrdən etibarən artıq gələcəkdə hansı ixtisasda olmaq istədiyini, hansı işi görmək istədiyini təqribi təsəvvür eləyə bilir. Və bu əslində karyeranın qurulmasında o ilk addımdır ki, biz orada ixtisas seçimi eləyirik və ixtisasımızı seçirik. Bunun üçün də ilk ən vacib amil maraq və bacarıqların olmasıdır. İkinci sualım sizə olacaq ki, bir daha ixtisas seçimi etsəniz, siz hansı amilləri nəzərə alardınız? Biz daha əvvəl müzakirə elədik, nəyin əsasında seçim etmisiniz. İndi sadəcə maraqlıdır ki, sizə bir dəfə də bu şans verilsə, hansı amilləri nəzərə alardınız? Mən Qafarova Məryəm, Bakı Dövlət Universitetində təhsil alıram. İxtisasımı çox sevirəm, amma bir daha seçim etməyə şansım olsaydı jurnalistika fakültəsini seçərdim. Çünki belə deyim sizə, biraz ailə təzyiqi oldu, icazə vermədilər, ona görə mən seçə bilmədim. Amma həmişə arzum olub. Hətta bu arzumu da arxasıca da getmək istəyərəm yenə də, yəni dəyişən heç nə olmayıb məncə də. Çox sağ olun fikriniz üçün. İndi hansı ixtisasda təhsil alırsınız? İqtisadiyyatda təhsil alırsınız. Amma sizə belə xırda bir tövsiyəm olacaq. Mən hazırlaşanda universitetə hüquqşünas olmaq istirdim. Amma mən auditoriya sevən insan idim. Yəni fikirləşirdim ki, ya müəllimlik eləyəcəm universitetdə, ya nəsə elə bir işlə məşğul olacağam ki, mütləq çıxış eləyim. Mən xoşuma gəlirdi çıxış eləmək. Siz də jurnalist olmaq istəyirsiniz. Yəni paraleldə onu aparmağa düşünürəm ki, heç bir maneə yoxdur. Çox yaxşı iqtisadçı jurnalistlər və şərhçilər var və çox böyük potensialınız da varsa perspektivli olduğunu düşünürəm sizin üçün. Yəni iqtisadiyyat üzrə təhsil aldığınız üçün xəyalınızı buraxmamalısınız məncə. Aktyorluq təhsil alıram. Sözün açığı bir daha ixtisas seçimi fürsətim olsaydı, öz istədiyim sahədə daha peşəkar addımlar atardım, daha fərqli yerlərdə gedib təhsilimi alardım. Amma yenə də dediyim kimi istədiyim sahədir, yəni sevirəm bu sahəni, mənim üçün fərqi yoxdur. Çox sağ olun. Fikir çoxdur. Buyurun, çalışaq mümkün qədər qısa lakonik deyək ki, mən hamının fikrini ala bilim kimə maraqlıdır. Mən Tural Nadirzadə, İqtisad Universitetinin 4-cü kurs tələbəsiyəm. Biz bazar iqtisadiyyat dövründə yaşayırıq və baxmalıyıq ki, bazarda hansı ixtisasa tələbat varsa, biz o ixtisas üzrə yiyələnməliyik və onun ardınca getməliyik. Məncə, sıradan ixtisaslar yox, sırf zamanın tələb elədiyi ixtisaslara yiyələnmək daha uğurlu karyera gətirib çıxarda bilər. Bununla bağlı qısa bir cavab verəcəm. Əvvəl sizə təşəkkür eləyək. Belə olduğunu düşünmürəm, sizlə razı deyiləm, nəyə görə onu da qeyd edeyim. Çünki zəmanə dəyişir və bugün zəmanənin tələbatı olan ixtisas 20 il sonra olmaya da bilər. Koding bir ara çox populyar idi və proqramlaşdırma seçirdi hamı ki, proqramlaşdırma inkişaf eləyir, hamı o sahəyə yönələcək və s. Və yaxud elə hüquqşünaslığı da həmin o məntiqdən ki, perspektivlidir seçənlər çox olub. Amma insan işini sevmədiyi müddətcə və onu həvəslə görmədiyi müddətcə, o ona çox gəlir gətirsə belə müəyyən bir yerdə artıq xoşbəxtlik verməməyə başlayacaq. Zəmanə də dəyişdiyi üçün texnologiya da inkişaf eləyir və müəyyən mənada hansısa ixtisaslara tələbatı qismən də olsa azaldır. Demirəm, aradan qaldırır. Yəni deyə bilmərəm ki, mən məsələn proqramlaşdırma ya hüquqşünas ya tərcüməçi lazım olmayacaq süni intellekt var deyə. Heç vaxt əvəz edə bilməz çünki insanı. Amma onun işini azaltdığı üçün tələbatı da azaldacaq. Çünki xırda texniki işləri özü yerinə yetirəcək. Ona görə ixtisas seçimi zamanı düşünürəm elə bir ixtisas seçmək lazımdır ki, onu ömür boyu çox böyük həvəslə görə biləsiniz ki, o sahədə inkişaf edib hamıdan fərqlənə biləsiniz. Çünki fərqlənməyən mütəxəssisə bazarda yer az olur, nəinki tələbat olmayan ixtisasın mütəxəssisinə. Yəni mən belə düşünürəm ən azından.
Mən açığı öz ixtisasımı xəyalım olaraq seçməmişəm. Yəni uşaqlıqdan belə bir xəyalım yox idi ki, hüquqşünas olum. Ancaq hal-hazırda olduğum ixtisasdan heç peşman deyiləm və yenidən ixtisas seçimi olsaydı, çox güman ki, yenidən hüquqşünaslığı seçərdim. İxtisas seçimi zamanı nəzərə almalı olduğumuz meyarlarla fikrimsə budur ki, düşünürəm ki, hər 3 meyarı eyni anda nəzərə almaq lazımdır. Təbii ki, ilk olaraq bizim orada marağımız, biz özümüzü həmin ixtisasda görürükmü? Məsələn, abituriyent vaxtı belə idi ki, mən bal topladıqdan sonra, istədiyim bal topladıqdan sonra valideynlərim daha çox təkid edirdilər ki, müəllim olum. Amma özümü o sahədə görə bilmirdim. Təbii ki, hüquqşünas olmağı düşünmədiyimə görə də anidən bu qərara gəlmişdim. Amma müəyyən qədər ailəmin fikrini də buradan almışdım ki, hüquqşünas da ola bilərəm öz xarakterimə və maraqlarıma görə. Perspektiv və gəlir məsələsində də məncə çox önəmlidir. Çünki gələcəkdə həmin sahədə özümüzə iş tapa biləcəyikmi, istədiyimiz rahat həyat şəraitini qura biləcəyə qədər gəlir əldə edə biləcəyimi də nəzərə almaq mütləqdir. Çox sağ olun. Maraqlarınızı, dəyərlərimizi nəzərə aldıq, güclü tərəflərimizi nəzərə aldıq, zəifliklərimizi nəzərə aldıq və onun əsasında ixtisas seçimi elədik. Daha sonra gəlir təhsil müddəti. Təhsil müddətində həm ixtisasdan asılı olaraq biz istiqamət seçirik. Məsələn, hüquqda biz seçirik, tutaq ki, inanıram ki, bu tibbdə də elədir, yəqin ki, tərcümədə də elədir və bir çox digər ixtisasda da elədir ki, alt ixtisaslar var və seçim edilir. Həm bu mərhələdə, həm də ümumiyyətlə karyeranın artıq bünövrəsini qoymuşuq və gedirik o yolda. Təhsil müddətində nə etməliyik? Nə etməliyik ki, o qeyd elədiyim kimi mütəxəssislərin arasında fərqlənək. Bütün ixtisasın məzunları, yəni əlimizə diplom alanda biz hamımız eyni oluruq. Bizim təqribi o sərt bacarıqlarımız olur, hard skills. Məsələn, hüquqşünasdırsa araşdırma qabiliyyəti olur, qanunvericiliyi bilir, həkimdirsə öz dərsliklərinin materialını bilir. Sahədən uzaq olduğum göründü. Proqramlaşdırma mütəxəssisidirsə o öz sahəsini yaxşı bilir. Yəni, hər bir mütəxəssis təhsil müddətində onun nəzəriyyəsini öyrənir. Və biz o diplomu əlimizə alanda əslində bazarda hamımız eyni oluruq. Bu da karyera üçün okey bir başlanğıcdır. Bəs fərqlənmək üçün nə etmək lazımdır? Yəni, təhsil müddətində nə etmək olar ki, o diplomu əlimizə alanda biz o 20 nəfərin içində top 2 olaq? Sizcə? Buyurun, başlayın. Mən düşünürəm ki, bir ixtisasda, ümumiyyətlə bir fən seçəndə, ixtisas seçəndə onun üstündə bir uğur qazanmaq istəyirsənsə, sən o zaman onun haqqında ilk öncə yaxşı bir araşdırma etməlisən. Sənin o ixtisas kənardan gördüyün kimi görsənmir. Onun yaxşı tərəfləri var, pis tərəfləri var. Hər sahənin öz gəlirli olan hissələri var, gəlirsiz olan, daha az gəlirli olan hissələri var. Ümumi olaraq mən özüm bu ixtisası seçəndə, kompüter mühəndisliyini seçəndə subbakalavr olaraq məsələn şəbəkə inzibatçılığı oxumuşdum. Mənim əsas peşəm şəbəkə inzibatçılığıdır və mən bunun üstündə duraraqdan getdim, özüm təmənnasız şəkildə getdim bir dənə internet provayderinə və dedim ki, heç bir gəlir istəmirəm. Sadəcə mən burada təcrübə istəyirəm. Bu hansısa bir təcrübə proqramı deyildi. Sadəcə bir il müddətində onlarla birlikdə işlədim, ixtisası öyrəndim. Ümumi olaraq bir ixtisasda hansısa bir necə deyim, yüksəlmək istəyirsənsə, sən artıq onun dərinliklərinə getməli, özünə bir ciddi anlamda bir yol seçməlisən. O yön üstündə irəliləməlisən ki, oradan artıq həqiqi mənada özünü inkişaf etdirə biləsən. Çox sağ olun, təşəkkür edirəm. Bir də təhsil müddətində bir sualım daha olacaq sizə, amma yenə cavablarınızı qısa-qısa dinləyəcəm ki, hamı çatdırsın. Sizcə bunlardan hansı vacibdir? Burada mən yazmışam, networkingin qurulması uğurlu karyera üçün vacibdir, soft hard skills inkişafı vacibdir, yəni yumuşaq və sərt bacarıqların inkişafı və tövsiyələrin paylaşılması, yəni başqalarına tövsiyə üçün müraciət olunması, bilik paylaşmaq və s. Fikrinizi eşitmək istəyirəm. Buyurun. Əfəndiyeva Salə, Bakı Dövlət Universiteti Hüquq Fakültəsi tələbəsiyəm. Mən birinci kursun əvvəllərindən əslində ilk dönəmdə uyğunlaşma keçiririk də hər birimiz həm ətrafa, həm dərslərə. Amma sonrasında müəyyən qədər təcrübə qazanmağa ehtiyac duyduğumu hiss elədim və marağım məhkəmələrə idi deyə məhkəmələrdən başladım və həmin vaxt qazandığım təcrübələr sonrasında da mənə çox böyük töhfələr verdi. 2-3 məhkəmə təcrübəsi qazanmışam və məncə həmin o orada qazandığımız bacarıqlar və özümüzü göstərməyimiz nəticəsində ətraf da bizi qazanır. Həm biz qazanırıq, həm onlar qazanırlar. Yəni buna görə də özümüzü daha çox orada göstərməyimiz lazımdır məncə. Çox sağ olun. Başqa daha əvvəl fikir bildirməmiş kiminsə fikri var?
Mən əslində belə deyərdim. Əgər 3 meyarda mütləq birini seçməli olsaq, networkingu seçərdim. Çünki düşünürəm ki, şəbəkələşmə və bir topluma daxil olma digər 2 meyarı da özündə cəmləşdirir. Hansı ki, biz nə qədər çox insan tanısaq, onlardan daha çox tövsiyə ala bilərik və öz tövsiyələrimizi onlara verə bilərik. Həmçinin həmin toplumun içərisində öz bacarıqlarımızı inkişaf elətdirə bilərik. Ona görə şəbəkə qurmaq və çox insan tanımaq daha vacibdir deyə düşünürəm. Daha hansı amillər vacibdir? Orada qeyd olunanlardan əlavə, məncə uğurlu bir karyera üçün valideynlərimizin dəstəyi bu ən vacib amildir. Çünki əsasən də xanımların yanında əgər bir valideynimiz bizi daima hər addımımızda dəstəkləməsə, biz bəlkə də karyeramıza istədiyimiz uğuru da qazana bilməyəcəyik. Çünki bizim arxada söykənə biləcəyimiz bir divarımız yoxdur sanki. Mən bir daha da, yəni hər çıxışımda, hər zaman valideynlərimə təşəkkür edirəm. Buradan da təşəkkür edirəm ki, daima yanımdadılar və bütün valideynlərə təşəkkür edib deyirəm, daima övladlarınızın yanında olun ki, onların da uğurlu karyeri olsun. Valideyn dəstəyi tamam başqadır. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm dəyərli fikirləriniz üçün. Mən də sizinlə razıyam. Bütün bu amillər vacibdir. Hər biri ilə bağlı indi qısa öz fikrimi deyəcəm. Networking qurulmasını daha əvvəl qeyd elədim. Nəyə görə vacibdir? Yəni mənim həyatımda da düşünürəm ki, hər bir mütəxəssisin həyatında da çox böyük rol oynayır. Yumuşaq və sərt bacarıqlarla bağlı daha əvvəl də qeyd elədim. Sərt bacarıqlar sizin universitet biliklərinizdir. Onlar sizi bazarda hamı ilə eyni mövqedə eləyir. Yəni siz bərabərsiz. Eyni diploma maliksiz, bərabərsiz. Ola bilsin, kimsə daha yaxşı bilir ixtisasının dərinliklərini, kimsə daha zəif bilir. Amma heç çox vaxt müsahibələrdə bu fərqi tutmaq da olmur. Yumuşaq bacarıqlar isə sizin həyat boyu topladığınız təcrübələrdə, həmçinin universitetdə kollektiv tapşırıqlarda, müsabiqələrdə, yəni universitet vaxtı çox müsabiqələrə də qoşulmaq olur. Orada topladığınız təcrübələrdir, hansılar ki, sizi digərlərindən fərqləndirir. Biri var, müsahibəyə kimsə gedir. Mən ilk müsahibəmdə özüm çox çəkingən olmuşam. Bilirdim, ixtisasımı da bilirdim, amma çəkinirdim. İlk uğurlu müsahibəmdə isə fərqli olaraq mənə bir sual verildi ki, bir sənəd var idi, onu tərtib edə bilirsiniz və mən sözün düzü o sənədi heç vaxt görməmişdim. Yəni bilmirdim necə tərtib olunur. Amma mən təşkilatlarda məhkəmə müsabiqələrinin ssenarilərini yazırdım və mən düşünürdüm ki, yəni ondan çətin nə ola bilər ki, eləyəcəm. Halbuki o ondan çətin idi yekunda. Sadəcə o özgüvən ki, o toplanmış təcrübə və yumşaq bacarıqlarına gəlir, o var idi. Mən əmin idim ki, mən onu eləyirəmsə bunu da eləyəcəm və mən dedim ki, mən bacaracam, eləyə biləcəm. Ona görə yumuşaq bacarıqlar çox vacibdir, kommunikasiya açıq olmaq çox vacibdir. Eyni zamanda tövsiyələrin alınması və bölüşülməsi çox vacibdir. Mən karyerama təzə başlayanda özəl şirkətdə işləyirdim və mənim yadımdadır ki, mən hüquqi araşdırmalar gəlirdi, cavabını tapa bilmirdim. Dövlət orqanına zəng vururdum, zəngi götürmürdülər. Və mən o an, o nə cəsarətdir, amma mən mütəxəssisləri LinkedIn-dən tapıb onlara LinkedIn-dən yazırdım, dövlət orqanının mütəxəssislərinə və hüquqi suallarımı verirdim. Verginin əməkdaşlarına, antinisarın əməkdaşlarına ki, indiki gündə mən onu edən çox az insanla qarşılaşmışam həyatımda. Amma mən o riski alırdım. Yəni, baxmasa da baxmayacaq, mən əlimdən gələni eləmiş olacam deyirdim. Ona görə hər bir halda sualların ünvanlanması, təcrübə bölüşülməyini istəmək çox vacibdir və təcrübəni bölüşmək də çox vacibdir. Sizin qeyd elədiyiniz kimi valideyn dəstəyi də çox vacibdir və olması çox gözəldir. Mənim anam da buradadır hal-hazırda və məni dinləməyə gəlib. Və həmişə də demək olar ki, bütün tədbirlərdə çalışır mənə qoşulsun ya anam, ya atam ki, yanımda olsunlar. Valideyn dəstəyi çox vacibdir, xüsusilə də qızlar üçün çox vacibdir, həqiqətən. Amma belə deyim, uğuru da istisna eləməməlidir. Yəni, hər bir halda insan əlində olan imkanlarla dediyim kimi, kiminsə günortadan sonra gedib təcrübə proqramında iştirak eləməyə imkanı yoxdur, çünki ailəvi qayğıları var. Onun da onlayn formada dil öyrənmə imkanı var. Yəni, hamının yaşadığı şərait, şərtlər fərqlidir. Çalışmaq lazımdır ki, heç bir kənar faktora, amilə əsaslanmadan çalışasınız ki, əlinizdə olan imkanlarla nəsə yaradasınız. Hamının hansısa mənada, hansısa imkanı mütləq zaten məhdud olur. Bu qədər. Mən təşəkkür edirəm bugün qoşulduğunuz üçün və dinlədiyiniz üçün. Ümid edirəm, hər birinizə maraqlı oldu. Burada LinkedIn hesabımın QR-ını qoymuşam ki, çəkə biləsiniz. Daha əvvəl də qeyd elədiyim kimi, şəbəkələşmə və tövsiyələrin bölüşülməsi çox vacibdir.
vacibdir uğur qazanmaq üçün. Ona görə siz skan eləyin, əgər hüquqda təhsil alanlar və işləyənlər öz sahəmizlə ilgili, digər dinləyicilər isə ümumi təcrübə ilə bağlı, işə başlamaqla bağlı sualınız olduqda mənə LinkedIn üzərindən ünvanlaya bilərsiniz. Ola bilsin ki, 24 saatdan biraz gec cavab verdim, amma mütləq cavab verəcəm, çünki hamının mesajını cavablandırıram. Bizim formata əsasən bütün ən aktiv 3 iştirakçıya hədiyyələrin verilməsi nəzərdə tutulmuşdu. Mən də izləyirdim kim ən aktiv olacaq ki, hədiyyələri təqdim eləyim yekunda. Siz yaxınlaşın, zəhmət olmasa, siz ikiniz, bir də siz zəhmət olmasa. Bir-bir gəlin, zəhmət olmasa. Buyurun, çox sağ olun. Siz gəlin. Buyurun. Çox sağ olun aktiv iştirakınız üçün. Siz gəlin. Çox sağ olun iştirakınız üçün. Bir də gəlin yekunda bir xatirə şəkli çəkdirək.